sizdən çox xahiş edirəm, hörmətli prezidentimiz. Mənim ailə üzvlərimlə birlikdə Azərbaycan Respublikasından vətəndaşlığından imtina edirəm. Məni xarici ölkələrin birində yerləşdirməyinə bizə kömək eləyələ. Çünki bizi Azərbaycan Respublikasının məmurları bu günlərə qoyub. Məmurları bizi dilənçi gününə qoyub. Xahiş edirəm, bizi Azərbaycan Respublikası vətəndaşlığından azad edəsiniz. Gülafər İsmayılovanın vətəninin vətəndaşlığından imtina etməsinə özünə görə haqlı səbəbləri var. Belə ki, Gülafər xanımın illərdir tikib yaşadığı evi söküblər. İsmayılova deyir ki, 10 il Gəncənin keçmiş icra başçısı Rasim Daşdəmirovun evində işlədikdən sonra ona 6 sod torpaq verilir. Lakin üstündən illər keçəndən sonra Rasim Daşdəmirov verdiyi torpağı geri almaq qərarına gəlir. Vətəndaşın evini söktürür, torpağı isə öz oğlunun adına sənədləşdirir. Bizim evimizi Daşdəmirov Rasim və Azərbaycanın məmurları tərəfindən söküblər. Bu iki dənə körpə ilə küçələrdə qalmışam. Evsiz, eşiksiz evimizi söküblər. Daşdəmirov Rasim evində 10 il məni işlədib. Hörmətli prezidentimiz, ya mənə maaş verməyib, əvəzində 6 sot mənə torpaq verib. Həmin torpaqda mən təsərrüfatla məşğul olub, 98-ci ildən bəri çıxdığım evdə yaşamışam. Amma keçən ilin yanvar ayının 25-də Rasim Daşdəmirovun dəstəsi belə deyək ki, Azərbaycanda həqiqətən də quldurluqla məşğul olurlar, xalqın evlərini yıxmaqla. Xalqın başına oyun açmaqla bugünkü gündə Azərbaycan Respublikasında bir dənə mənəm deyən insan yoxdur ki, bizə bir dəstək olsun, bizə kömək olsun. Bu qucağımda oturan bu iki dənə gələcəyin əsgərləri, hamısı tüfəkli həyat yaşayırıq. İkinci ildir Rasim Daşdəmirov Novxanı bələdiyyəsi ilə göyə ki, mənim yaşadığım evə sənəd alıb. O sənədi mən də hökumətimizdən istəyirdim, mən də gedib gəlirdim. Mənə sənəd heç kim vermədi, oradan su xətti keçir. Su xətti keçir deyənə ona nə yaxşı sənəd verdilər, amma bu ailəni fikirləşən olmadı. Rasim Daşdəmirov Gəncənin icra başçısı olanda bütün torpaqları alıb zəbt edib Novxanı kəndində. Bugünkü gündəki mənim kimi yetim yesiri, ailə başçısı olmayanları evlərini dağıdıb, əgər mən onun həyətini zəbt eləmişdimsə, niyə bir başqasının həyətinə zəbt eləyib ev tikə bilmirəm? O torpaq su idarəsinin balansı idi. Heç Rasimin də torpağı deyildi. Rasim öz oğlunun adından sənəd düzəltib, sənəd çıxardıb, mənim evimi dağıdıb oradan. Sonda onu da xatırladaq ki, videoda səsləndirilən fikirlərə görə kanal onun heç bir məsuliyyət daşımır və qarşı tərəfi mövqeyini işıqlandırmağa hazırdır.